Deyirlər ki, hər bir kəsə həyatı boyunca ən az bir dəfə böyük şans verilir. Bəziləri bu şansı dəyərləndirir, bəziləri isə əlindən qaçırır. Seyid Mirbabayev də bu kəslərdən idi. Lakin onun əlinə düşən şans gözəl səsimi, yoxsa neft quyusundan çıxan milyonlar idimi? Seyid Mirbabayev 1867-ci ildə Bakıda Mərsiyaxan ailəsində anadan olur. Tam adı Seyid Mirtağı Mirbabayev idi. Atası qatı dindar idi. Səsi gözəl olduğu üçün atası və qardaşı ilə birgə mərsiyaxanlıqla məşğul olurdu. Lakin Mirbabayev bir müddət sonra mərsiyaxanlıqdan uzaqlaşıb, məclislərdə xanəndəlik etməyə başlayır. O, tez bir zamanda nəinki Bakıda, bütün Qafqazda, Orta və Yaxın Şərqdə xanəndə kimi məşhurlaşır. Xüsusilə də Seyidin Fransanın Peyt, Varşavanın Konsert Rekord şirkətlərinin Bakı və Tiflisdəki filiallarında səsi vala köçürülür. Hətta 1906-cı ildə Gramofon şirkəti onun səsini vala yazmaq üçün Seyidi Riqaya dəvət edir. Bundan sonra Seyidi öz məclisində iştirak etməsi üçün dəvətlərin ardı arası kəsilmir. 1910-cu ildə Bakı milyonerlərindən biri Suraxanı milyonçusu Şıx Əlbəndə oğlu Balayevin yeganə oğlunun toy məclisinə dəvət olunan Seyid Mirbabayev, Tarzən Səlyanlı Şirin Axundovla birgə həmin məclisdə iştirak edir. Xanəndə toyun bəy tərifində bəyin dayısına tərif deyir. Bəyin dayısı isə öz növbəsində pul əvəzinə sabunçudakı həyət sahəsində qazdırdığı fontanın xərcini üzərinə götürməklə xanəndəyə bağışladığını bildirir. Bu hadisədən bir müddət sonra gözlənilmədən quyudan neft fontanı vurur. Beləliklə də xanəndə Seyid olur, milyonçu Seyid Mirbabayev. Zəngin var dövlət sahibi Seyid, şəhərdə mülk almaq üçün hər kəsin ağsaqqalı sayılan Hacı Zeynalabdin Tağıyevin yanına məsləhətə gəlir. Seyidin sənətinin vurğunu olan Tağıyev ona özünün yaşadığı mülkü və anasının evindən başqa bütün mülklərini ona pulsuz bağışlamağa hazır olduğunu bildirir. Seyid bu iltifatı yüksək qiymətləndirsə də buna razı olmur və başqa mülk almaq istəyir. Erməni milyonçusu Aramyanın müflisləşdiyini və dəniz kənarındakı mülkünü satmaq istədiyini bildiyi üçün Seyidi onun yanına Tiflisə göndərir. Seyid razılaşıb Tiflisə gedir. Hacının adından gəldikləri üçün Aramyan onları 3 gün mehmanxanada qonaq eləyir. Mülkü də dediyi qiymətdən xeyli aşağı satır. Həmin mülk indiki Azərbaycan Dövlət Neft Şirkəti meydanında yerləşən binadır. Seyid Hacının məsləhəti ilə Qori Seminariyasının hamiliyini üzərinə götürür. Bu xəbər Tiflisdə sevinclə qarşılanır. Qəzetlər bu haqda yazırdı. Varşavada səsi qramofon valına yazılan ilk Azərbaycanlı xanəndələrdən biri, təsadüf nəticəsində milyonçu olan Seyid Mirbabayev elmin tərəqqisi naminə yüksək məbləğdə Qori Seminariyasına ianə verdi. Seyid bu məqaləni oxuyur. Məqalədəki xanəndə sözü onu dilxor edir. Artıq oxumağı özünə ayıb bilirdi. Buna görə də vaxtı ilə yazdığı bütün səs yazılarını ayrı-ayrı şəxslərdən baha qiymət alıb hamısını sındırır. Bu hərəkəti Hacı Zeynalabdin Tağıyev sarsıdır. Hətta Hacı özünü saxlaya bilməyib deyirmiş. Əşi, belə şey olar. Bülbülləri geridə qoyan səsi ilə fəxr etmək əvəzinə xəcalət çəkir. Ağa Musa, vallah bunun başı xarab olub. Heyf o səsdən. Daha oxumayacağı bəst deyilmiş kimi hələ Varşavada səsi yazılmış qramofon yazılarını da satışdan yığışdırıb. 1920-ci ilin aprel ayının 27-sində Azərbaycan Xalq Cumhuriyyətinin dağılmasından sonra Sovet rejiminin yaranması ilə bir çox milyonçu Azərbaycanı tərk etməyə məcbur olur. Bu milyonçulardan biri də Seyid Mirbabayev idi. O bütün qiymətli əşyalarını götürüb Bakını tərk edir və Fransaya, Parisə köçür. Özü ilə gətirdiyi sərvət, ləl cavahirat bir neçə il ərzində bitir və 1929-cu ildə tamamilə müflisləşir. Bir gün səfil halda Parisin küçələrində dolaşarkən Pater Gramofon şirkətinin elanına tuş gəlir. Elanda şirkət inqilaba qədər ki, Azərbaycanlı müğənnilərin səsi yazılmış köhnə valları satın aldığını bildirir. Əyin başı çox pis vəziyyətdə olan Seyid şirkətə girir. Qarşısına çıxan ilk adama müraciət edir. Müsyö, mən elanla bağlı gəlmişəm. Sizə səsi Varşavada qramofon valına yazılmış tanınmış Azərbaycanlı xanəndə Seyid Mirbabayevin valını gətirə bilərəm. Yeganə nüsxədir. Şirkət işçisi Seyiddən şərtinin nə olduğunu soruşur. Seyid isə cavabında yenidən buraxılacaq valların satışından əldə ediləcək pulun 50%-nin ona çatmasını istəyir.
İşçinin üzündə yaranan təəccüb onun diqqətini çəkir. Seyid sözünə davam edir. Çünki o səsin sahibi mənəm. İşçi bu sözdən duruxur və sakitcə dillənir. Gedin həmin valı gətirin. Seyid sevincək şirkətdən çıxıb yaşadığı pansiyona gedir. Keçmişindən xatirə tək saxladığı valı əşyalarının arasından çıxardır. Bir vaxt ayaqlarının altında əzdiyi səs indi onu həyata qaytaracaqdı. Gözlərinin qarşısına ümid elədiyi gələcəyi gətirir. Valı götürüb şirkətə qayıdır. Təmkinlə içəri keçir. Dərindən köks ötürür. Valı şirkətin sahibinə uzadır. Uzatdığı val titrəyən barmaqlarının arasından sürüşüb yerə düşür və çilik-çilik olur. Son yaşamaq ümidi gözlərində ildırım kimi çaxıb sönür. Heç bir söz deməyib yerə çökür və bir müddət beləcə qalır. Birdən kimsə onu səsləyir. Seyid, qalx ayağa, ayıbdır. Sənə ağlamaq yaraşmaz. Qulaqlarına inanmır, başını yuxarı qaldırır. Qarşısında Bakının tanınmış milyonçusu Teymur bəy Aşırbəyov görür. Qucaqlaşıb öpüşürlər. O vaxt Teymur bəy Tehranda yaşayırmış. Parisə də alış-verişə gəlibmiş. Teymur bəy Seyidi özü ilə geyim əşyaları satılan mağazaya aparır. Əyin başını tamamilə təzələyir. Sonra yaşadığı mehmanxanaya gedirlər. Həmin günün səhəri birlikdə Tehrana yollanırlar. Seyid Mirbabayev həmişəlik Tehranda qalır. Orada məskunlaşan bakılıların çayxanasında xanəndəlik edir. O vətəni milyonçu kimi tərk edir. Ancaq kasıb bir xanəndə kimi 86 yaşında 1953-cü ildə Tehran şəhərində dünyasını dəyişir.